Şat ərazisindəyik. Dəniz səviyyəsindən 2351 metr hündürlükdə. Buranın təbiəti son dərəcə möhtəşəmdir. Təəssüratlar inanılmaz dərəcədə qəşəngdir. Və həqiqətən də biz fərq eləməliyik ki, Azərbaycanın belə zəngin, belə füsunkar təbiəti var. Qusar rayonundan 32 kilometr məsafədə, dəniz səviyyəsindən 1435-2552 metr yüksəklikdə yerləşən Şaxdağ Turizm Mərkəzi, Azərbaycanda dağ, xizək və digər qış idman növləri ilə məşğul olmaq istəyən istər həvəskarlar, istərsə də peşəkarlar üçün geniş imkanlar təqdim edən turizm kompleksidir. Dövlət Turizm Agentliyinin tabeliyində fəaliyyət göstərən Şaxdağ Turizm Mərkəzi il boyu həm yerli, həm də əcnəbi ziyarətçiləri qəbul edərək, onlara qonaqlama, xizək və müxtəlif yaş kateqoriyalarına uyğun bir sıra əyləncə xidmətləri təklif edir. Kompleksin girişində yerləşən Welcome Plaza turistlərin mərkəzdə qarşılaşdığı ilk nöqtədir. Bu əraziyə 363 yerli avtomobil dayanacağı, həmçinin qonaqların qarşılanması, məlumatlandırılması və istiqamətləndirilməsi üçün mərkəzləşmiş bina fəaliyyət göstərir. Bugünə qədər mərhələli şəkildə həyata keçirilən infrastruktur yenidən qurma və bərpa işləri nəticəsində Şaxdağ Turizm Mərkəzində 12 kanat yolu, xizək sürməyə yeni başlayanlar üçün 5 konveyer tipli yol, müxtəlif çətinlik dərəcəsində olan uzunluğu 30 kilometrlik 28 yamaç, xizək məktəbi eləcə də 30 yaş obyekti, açıq və qapalı məkanlarda müxtəlif əyləncə növləri hazırlanaraq qonaqların istifadəsinə verilib. Həmçinin xizək yamaclarının daim qarla təmin olunması üçün qar generatorlarının sayı 449-dan 488-ə çatdırılıb. Eyni zamanda uzunluğu 1800 metr olan və müxtəlif beynəlxalq xizək yarışlarının keçirilməsi üçün nəzərdə tutulan xüsusi yeni yamac istifadəyə verilib. Bundan yanaşı, Göndola ərazisində nəqliyyat vasitələrinin sıxlığının aradan qaldırılması məqsədiylə yeni avtodaynacaq salınıb. Kompleksin hündür yerindən öz axarı ilə süzülən suyun texniki su kimi toplanması və istifadə olunması təmin olunub. Ərazidə yaşıllaşdırmanın artırılması məqsədiylə 2500 yeni ağac əkilib. Həmçinin yay mövsümündə çimərlik və qışda qarlandırma üçün yeni göllər hazırlanıb. Üzgüçülük üçün yaradılan göl suyunun isidilməsi təmin olunub. Eləcə də kompleks ərazisində icarəyə veriləcək obyektlərin sayı artırılıb və 9 yeni icarədar cəlb olunub. Yeni yay əyləncə növləri istifadəyə verilib. Şaxdağ ziyarətçiləri kompleksə səfər eləyərək piyadalar üçün kanat yolu, xizək yürüşü, böyüklər və uşaqlar üçün kvadrosikl, zipline, eləcə də müxtəlif hündürlüklərdən paraplanla uçur, Şaxdağ roller coaster və onlardan digər əyləncələrdən həmçinin Main Plaza adlandırılan ərazidə park sinema kino teatrından, bowling zalından, uşaqlar üçün oyun avtomatlarından istifadə edə bilərlər. Bundan yanaşı, qonaqların kompleksdə gecələmələri üçün 2-5 ulduzlu, 1-4 ulduzlu və 1-3 ulduzlu, bir apartament tipli otel və spa mərkəzləri, xizək icarəsi fəaliyyət göstərir. İlk dəfə olaraq ölkədə qış idman növlərini təşviq eləmək və insanlar arasında bu idman növlərinə marağı artırmaq məqsədi ilə Dövlət Turizm Agentliyinin, Gənclər və İdman Nazirliyinin, Milli Olimpiya Komitəsinin və Qış İdman Növləri Federasiyasının birgə təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunan müxtəlif yaş kateqoriyalarından olan böyüklər və uşaqlar arasında həvəskar dağ xizəyi yarışı keçirilib. Qaliblər müxtəlif hədiyələr və medallarla təltif olunub. Həmçinin ümumili liderin yubileyi münasibəti ilə flashmob təşkil olunub. Öz fəaliyyətində sosial tədbirlərə də mühüm önəm verən Şaxdağ Turizm Mərkəzi Mənim Atam Qəhrəmandır, Mənim Oğlum Qəhrəmandır layihəsi çərçivəsində vətən müharibəsində şəhid olan hərbiçilərin ailə üzvləri üçün 2 günlük tədbir həyata keçirib. Tədbir çərçivəsində Bakıdan və Qusar rayonundan 100-ə yaxın şəhid övladı və onların yaxınları üçün kompleks ərazisinə ekskursiya təşkil olunub. Ərazidəki kanat yollarından və atraksionlardan istifadə imkanı yaradılıb. Həmçinin onlara müxtəlif əyləncələr, maraqlı oyunlar, musiqili konsert proqramları nümayiş etdirilib. Xizək sürmə vərdişləri öyrədilib. Bundan yanaşı Şaxdağ Turizm Mərkəzinin Bakıdan, eləcə də Quba, Qusar və Xaçmaz rayonlarından olan 700-ə yaxın əməkdaşının ailə üzvləri üçün kompleksə tanışlıq səfəri təşkil olunub, müxtəlif əyləncə xidmətlərindən istifadəsi təmin olunub. Ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi münasibəti ilə Turizm Mərkəzinin bir qrup əməkdaşı tərəfindən dahi liderin adını daşıyan dəniz səviyyəsindən 3751 metr hündürlükdə yerləşən Heydər zirvəsinə yürüş təşkil olunub. Yürüş iştirakçıları zirvəyə qalxaraq Ulu Öndərin əziz xatirəsini ehtiramla yad eləyib, dövlət bayrağını dalğalandırıblar.
Ötən dövr ərzində Şaxdağ Turizm Mərkəzi beynəlxalq bazarlarda marketing, təbliğat və təşviqat işlərinə də xüsusi diqqət ayırıb. Rusiya Federasiyasında, Səudi Ərəbistanında, İspaniyada, Avstriyada, İsraildə, Londonda, Qətərdə, Hindistanda və bir sıra digər ölkələrdə keçirilən turizm sərgilərində mərkəzin nümayəndələri iştirak eləyərək ətraflı məlumat veriblər. Şaxdağ Turizm Mərkəzi eyni zamanda regionlarda məşğulluğun təmin olunmasına dəstək məqsədi ilə 2023-cü ildə Bakıda, eləcə də Quba, Qusar, Xaçmaz rayonlarında keçirilən əmək yarmarkalarında iştirak eləyərək 50-yə yaxın şəxsin kompleksdə işlə təmin olunmasına köməklik göstərib. Bugün Şaxdağ Turizm Mərkəzinin qarşıya qoyduğu əsas hədəfi yerli və əcnəbi ziyarətçilərin sayında müsbət dinamikaya nail olmaq, müştəri məmnunluğunu artırmaq, ölkə daxili və ölkə xarici tanıtım fəaliyyətlərini intensivləşdirmək, eləcə də yeni məhsullar hazırlamaq. Xüsusi olaraq Şaxdağı təkcə qış turizmi baxımından deyil, il boyu fəaliyyət göstərən turizm mərkəzi olaraq təbliğini genişləndirməkdir.